Türkiyədə baş vermiş dəhşətli zəlzələdən artıq bir ay keçib. Qardaş ölkədə yaşanan faciədə təxminən 45 min nəfər həyatını itirdi. Binalar yerlə yeksan oldu. Evsiz qalan minlərlə ailə isə müvəqqəti sığınacaqlarda məskunlaşdı. Təbiət qardaş Türkiyəni ən gözlənilməz anda sınağa çəkdi. Şiddətli təkanların təsirindən qəfil yuxudan oyanan insanlar evlərini tərk etmək məcburiyyətində qaldı. Canını ölümün cəngindən qurtara bilənlər də oldu, uçqunlar altında həyatını itirənlər də. Açılan səhərin ilk şəfəqləri ilə faciənin miqyası, vəziyyətin nə qədər ağır olduğu aydın göründü. Arama qurtarma çalışması yapan ekiplər də bu noktada, evet, bina yıkılıyor şu anda, bir bina daha yıkıldı, evet, yan tarafında. Korkma, bir şey yok, geçti. Bana bak, korkma. Etkilenen vilayetler Kahramanmaraş, Hatay, Gaziantep, Osmaniye, Adıyaman, Malatya, Şanlıurfa, Adana, Diyarbakır ve Kilis. Hayatla ölüm arasında mübarizə başladı. Zamanla gedən bu qeyri-bərabər yarışda hər xilas edici dağıntılar altından insan səsi eşitmək, həyat nişanəsi görmək istəyirdi. Allahu Ekber. Kız çocuğuyla kendim böyle konuşuyorum sakinleştirmek için. Diyorum bak ben devamlıyım, ben depremi falan yaşadım. Bana şey dedi, abi dedi, o da dedi bu kadar ürkütücü müydü dedi. Orada kilitlenip kalıyorsun yani, şey yapamıyorsun. Bir de şey var, orada şey dedi bana. Abi dedi, çok ürkütücü dedi. Gözümü açıyorum dedi, sabah olmuyor dedi. Dünya əsrin faciəsi yaşanan Türkiyəni tək qoymadı. Bir çox ölkə fəlakətdən zərər çəkən bölgələrə yardım üçün səfərbər oldu. Dağıntılar altında qalaraq insanlığı öyrəndik. Bu sözləri deyən Hasan Arslan ailəsi ilə birgə digərləri kimi müvəqqəti sığınacağa yerləşdirilib. Ev yıxıldı, araba gitti, şu gitti, bu gitti. Onlar geri olacaq. Kəndi verdi, kəndi aldı. Onlar geri olacaq. Yani 20 yıl önce de yoktu. 20 yıl önce evimiz yoktu. Arabamız da yoktu. İş yerimiz de yoktu. 20 yıl sonra oldu, yine olacak. Hayat devam ediyor. Zəlzələdən geriyə qalan xatirələr nə qədər acı olsa da həyat davam etməlidir. Hazırda fəlakət bölgəsində dağıntıların aradan qaldırılmasına dair işlər aparılır. Yeni binaların təməli qoyulur.